Xan kəndində erməni fəallar terrorçuları hədəf aldılar. Bakıya əngəl olmayın, kənara çəkilin. 3 il itirmişik. Hazırda rəsmi Bakı Azərbaycanın Qarabağ regionundakı erməni azlığını separatçı terrorçuların girovluğunda xilas etmək üçün reinteqrasiya prosesini mümkün qədər sürətləndirməyə çalışır. Erməni azlığının daha cəsarətli təmsilçiləri isə xuntanın separatçı terrorçularından ən qısa zamanda tərk silah olunub. Azərbaycan ərazilərindən getmələrini, mülki əhalinin normal həyat şansına əngəl törətməmələrini tələb edirlər. Azərbaycan ən böyük problemini böyük ölçüdə artıq həll edib. Azərbaycanın Qarabağ üzərində suveren hüquqlarının bərpası ilə bağlı prosesdə hərbi mərhələ artıq sona çatıb. İndi bu prosesin tamamilə yekunlaşması üçün dinç metodlarla reallaşdırılacaq bəzi önəmli addımların atılması qalıb. Və həmin addımlar da intensiv şəkildə atılmaqdadır. Məsələ ondadır ki, ilk növbədə Ermənistan ordusunun tör-töküntüləri tərk silah edilərək Azərbaycan ərazisindən çıxarılmalıdır. Rusiya sülhməramlı qüvvələrinin iştirakı ilə erməni terror dəstələri silah sursatı və hərbi texnikanı təhvil verməyə başlayıblar və bu növbəti humanitar xarakterli addımların atılması üçün müəyyən imkanlar açır. Onu da qeyd etmək lazımdır ki, rəsmi Bakı Qarabağda yaşayan erməni azlığına hər cür humanitar dəstək verməyə, mülki əhalinin ilkin ehtiyaclarını təmin etməyə hazırdır və bunu artıq edir. Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov da bildirib ki, Azərbaycan hökuməti dinc əhalini elektrik enerjisi, ərzaq, dərman və s. ilə təmin etməyə hazırdır. Rusiya sülhməramlı qüvvələri isə Azərbaycan tərəfindən ermənilərə heç bir təzyiq olmadığını rəsmən təsdiqləyib. Eyni zamanda rəsmi Bakının bölgəyə qida və dərman göndərdiyini vurğulayıb. Bütün bunlar rəsmi Bakının Qarabağdakı erməni azlığının Azərbaycan cəmiyyətinə reinteqrasiyasını sürətlə reallaşdırmaqda qərarlı olduğunu göstərir. Hətta Azərbaycan Prezidenti İlham Əliyevin tapşırığı ilə Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli məqsədi ilə Baş Nazirin müavini Şahin Mustafayevin rəhbərliyi altında işçi qrup da yaradılıb. Yəni, reinteqrasiya prosesi artıq geriyə dönməz xarakter daşıyır. Ancaq rəsmi Bakının maksimum humanist mövqeyinə baxmayaraq müəyyən problemlər də var. Belə ki, bəzi silahlı terror dəstələri təslim olmaq istəmirlər. Hətta Xankəndi əhalisinin girov saxlandığı barədə də müəyyən məlumatlar mövcuddur. Eyni zamanda reinteqrasiya prosesinə əngəl törətmək üçün kənardan müdaxilə etmək cəhdlər də müşahidə olunur. Belə anlaşılır ki, yenə suyu bulandırmaq niyyətində olanlar var. Onlar özəl maraqları naminə həm Azərbaycanın daxili işlərinə qarışmağa, həm də Qarabağdakı erməni azlığının daha yaxşı yaşamaq şansını boşa çıxartmağa çalışırlar. Halbuki artıq bu məkirli niyyətlərin baş tuta biləcəyi o qədər də inandırıcı görünmür və erməni azlığının bəzi təmsilçiləri də reallığı anlamağa doğru yolun istiqamətini görməyə başlayıblar. Məsələn, Qarabağ ermənilərinin təmsil edən ictimai fəal Karina Yerisyan hesab edir ki, Azərbaycanın hüquqi məkanına reinteqrasiya Qarabağdakı mülki əhalinin təhlükəsizliyinin təmin edilməsi üçün yeganə doğru yoldur. Onun fikrincə hələ də müstəqillik xəyalı quranlar anlamalıdırlar ki, situasiya ciddi şəkildə dəyişib. Azərbaycan və Ermənistan yekun sülh sazişinin imzalanması üzrə danışıqlar aparır. Qarabağ ermənilər də anlamalıdırlar ki, onların taleyi ABŞ, Fransa və Ermənistandan asılı deyil və xarici siyasi dairələr fərqli situasiyanın yaradılması üçün heç bir kömək edə bilməyəcəklər. Qarabağ ermənilərinin ictimai hərəkatının üzvü Georgi Arakelyan isə əmindir ki, bölgənin əhalisi daha yaxşı həyat üçün Qərbə və ya Ermənistana deyil, məhz Azərbaycana yönəlmək barədə düşünməlidir. Erməni aktivist hesab edir ki, Ermənistan gözlənildiyi kimi Qarabağı taleyin ümidinə buraxıb və yalnız özü barədə düşünür. Qarabağdakı ermənilər Ermənistandakı siyasi dairələrə həmişə yalnız öz hakimiyyət maraqlarını təmin etmək üçün lazım olub. Həmin hərəkatın rəhbəri Artur Ağacanov isə Qarabağ ermənilərini Azərbaycanın iqtisadi imkanlarından yararlanmağa çağırıb. Onun fikrincə, yeni silahlı toqquşmalar olmadan da reinteqrasiya prosesinə başlamaq mümkün idi. Ancaq Ermənistan ordusunun qalıqlarını Azərbaycan ərazisindən çıxarılmasını təmin etməyən, yetərli əhalini girov vəziyyətinə salan hərbi xuntanın özəl maraqları buna əngəl olub. 44 günlük savaşdan sonra ötən 3 il itirilmiş zamandır. Biz anlamalıyıq ki, Qarabağın gələcəyi yalnız Azərbaycanla bağlıdır. Qarabağ ermənilərinin ictimai hərəkatının daha bir üzvü Valeri Yerisyan
Ermənistan büdcəsindən edilən maliyyə dəstəyinin hərbi xunta tərəfindən mənimsənildiyini bildirib. Onun dediyinə görə, həmin maliyyə dəstəyi mülki əhalinin həyat şəraitinə heç bir müsbət təsir göstərməyib və həmişə ağır sosial-iqtisadi şəraitdə yaşayıblar. Halbuki rəsmi Bakının 2020-ci ildən sonra Qarabağda başlattığı bərpa quruculuq prosesi ermənilərin yaşadığı şəhər və kəndləri də əhatə edə bilərdi. Ancaq məhz xuntanın zubatından erməni əhalinin rifah vəziyyətinin yüksəldilməsi baxımından 3 il itirilib. Azərbaycanın Qarabağ iqtisadi regionunda boz zona yaradıb. Hərbi cinayətlər törədən terrorçu xuntanın zubatından orada mövcud olan real vəziyyət məhz erməni aktivistlərin dediklərindən tam şəkildə aydın olur. İndi rəsmi Bakı Qarabağdakı erməni azlığını separatçı terrorçuların girovluğunda xilas etmək üçün reinteqrasiya prosesinə start verib. Erməni fəallar isə separatçı terrorçulardan Azərbaycan cəmiyyətinə reinteqrasiyası prosesinə əngəl törədilməməsini tələb edirlər. Onların fikrincə, erməni separatçı terrorçular ən qısa zamanda təslim olub kənara çəkilməlidirlər. Azərbaycanı tərk etməlidirlər ki, bölgənin mülki əhalisi normal həyat şansı üçün daha zaman itirməsinlər. Elçin Xalibəyli, siyasi ekspert, Yeni Müsavat Media Qrupu. Ordumuz Qarabağda şeytan yuvasını dağıtdı. Separatizmin ayağı kəsilir. Moskva-İravan gərginliyi fonunda Azərbaycan Silahlı Qüvvələrinin Rusiya sülh məramlı kontingentinin müvəqqəti nəzarət zonasında separatçılara qarşı apardığı lokal antiterror tədbirlər yenidən öz effektini verdi. Bu əməliyyatlar məhz sentyabrın 18-dən 19-una keçən gecə Qarabağ İqtisadi rayonunda Azərbaycan polisinin Ermənistan Silahlı Qüvvələrinin Qarabağdakı silahlı birləşmələri tərəfindən hazırlanan mina terrorunun qurbanı olması hadisəsinə cavab olaraq başladı. Azərbaycanın Qarabağdakı əməliyyatları Paşinyanı devirmək məqsədində olan Rusiya kimi Paşinyanın özünə də sərf edirdi. Qərbə meyllənən son aylar anti-Rusiya siyasəti geniş vüsət alan rəsmi İravan çalışdı ki, növbəti dəfə Rusiyanı erməniləri öz maraqları uğrunda istismar edən dövlət etibarsız müttəfiq kimi həm daxili, həm də xarici auditoriyasına təqdim etsin. Paşinyanın son açıqlaması bir daha bu fikirlərin reallığı özündə nə qədər əks etdirdiyini təsdiqləyir. Belə ki, Paşinyan Ermənistanın təhlükəsizliyini təmin etmək üçün Rusiyadan başqa alternativlərə yönəlməli olduqlarını, Rusiyanın bunu təmin etmək gücündə olmadığını son açıqlamalarında aydın şəkildə qeyd etdi. Nə qədər qəribə səsləntisə də, Azərbaycanın ərazisi olan Qarabağ İqtisadi rayonunun dağlıq hissəsində başlattığı lokal antiterror tədbirlərinə Rusiya qədər İravan da seyirci mövqeyində dayanmağı sisti. Paşinyan açıq şəkildə bəyan etdi ki, biz Azərbaycanla yeni bir müharibəyə girməyəcəyik. Görünür Ermənistan baş naziri iki ölkə arasında hərbi güclərin paralelini apararkən qüvvələr nisbətinin Azərbaycanın böyük üstünlüklə xeyrinə olduğunu bildiyi üçün eskalasiya məqsədi ilə atacaqları istənilən addımın Ermənistana çox baha başa gələcəyini anlamışdı. Elə Qarabağdakı hərbi əməliyyatların Ermənistan ərazisinə sıçramaması üçün rəsmi İravan Azərbaycanın Qarabağdakı başlattığı antiterror tədbirlərinə seyirci qalmağı ən doğru variant biliblər. Rusiya qərbi tutub, forpostu olan ölkənin indi ona qarşı itayəsizliyini qəbul edə bilmədiyindən Ermənistana və qondarma rejim qalıqlarına dərs vermək məqsədi ilə Ermənistan Silahlı Qüvvələrinin qanunsuz silahlı birləşmələrini Azərbaycan ordusu ilə təkbətək buraxmaq qərarı verdi. Bakıya da növbəti dəfə belə bir fürsət lazım idi. Azərbaycan ordusu elə düşən bu imkandan yararlanaraq, gözlənilənlən də bir tez bir müddətdə cəmi 23 saat 43 dəqiqədə Rusiya sülh məramlı kontingentinin müvəqqəti nəzarət zonasındakı radikal separatçıları ağ bayraq qaldırmağa məcbur qoydu. Qarşı tərəfin 90-dan çox döyüş mövqeyi və xeyli sayda hərbi texnikası ordumuzun nəzarətinə keçdi. Bu da qondarma rejim qalıqlarının Azərbaycan ərazisindəki varlığının sonu deməkdir. Qarabağın erməni sakinlərinin nümayəndələrinin Rusiya sülh məramlı kontingenti vasitəsilə müraciətini nəzər alaraq tam atəşkəs haqqında razılaşma əldə olundu. 2023-cü ilin sentyabrın 20-sində saat 13:00-da lokal xarakterli antiterror tədbirləri dayandırıldı. Əldə edilən razılaşmaya əsasən Azərbaycan Respublikasının Qarabağ bölgəsində yerləşən Ermənistan Silahlı Qüvvələrinin birləşmələri qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyaraq, döyüş mövqələrindən və hərbi postlardan çıxaraq tam şəkildə tərksilah olunma prosesinə başlanıldı.
Artıq Ermənistan silahlı qüvvələrinin birləşmələri Azərbaycan ərazilərini tərk edir. Qeyri-qanuni erməni silahlı dəstələri buraxılır. Paralel şəkildə bütün silah-sursat və ağır texnikanın ordumuza təhvil verilməsi prosesi də icra edilir. Azərbaycan Respublikası Prezidentinin administrasiyasının təklif etdiyi kimi Qarabağın erməni sakinlərinin nümayəndələri ilə 2023-cü ilin sentyabrın 21-də Yevlaxda görüş keçirildi ki, bu da rəsmi Bakının növbəti tarixi zəfəri rəsmiləşdirməsi deməkdir. Görüş zamanı erməni tərəfi baxça və məktəblərin istilik sistemləri, təcili tibbi yardım və yanğın söndürmə xidmətlərinin ehtiyacları təmin olunmaqla yanacağın təchiz edilməsi və humanitar dəstəyin həyata keçirilməsini istəməklə dolayısıyla Qarabağın erməni əhalisinin Azərbaycana reinteqrasiyasına başlanılması üçün fürsətin ayağına gəldiyini göstərmiş oldu. Bu görüşün artıq tək və əvəz olunmaz Azərbaycan bayrağı altında təşkil olunması bölgədə yeni geosiyasi dönəmin başlandığına önəmli mesaj oldu. Artıq ötən gün səhər radələrində Azərbaycan Ağdam-Xankəndi yolu ilə humanitar yardımını məhz öz sürücüləri, öz avtomobilləri ilə Xankəndiyə yola saldı. Bu da Azərbaycanın legitim, əzəli və tarixi ərazisində suveren hüquqlarının təmini üçün blokadaları əhəmiyyətli şəkildə yarmağı bacardığını göstərdi. Proseslərin bu cür cərəyan etməsi Qarabağ ermənilərinin daha qısa müddətdə Azərbaycan cəmiyyətinə reinteqrasiya olunmasına, bu cəmiyyətin bir üzvü olmalarına ciddi şəkildə öz müsbət nəticələrini göstərəcək. Mənbə manşet.az saytı Atabəy Türkel.